Kassa qəbizlərindən dəridə yaralar əmələ gəlir, saçlar tökülür, ekspertlər xəbərdarlıq edir, ehtiyatlı olun. Termal kağızda çap olunan kassa qəbizləri sağlamlığa zərərlidir. Kağıza vurulan toksin bisfenol A insan dərisinə nüfuz edə və bir sıra xəstəliklərə səbəb ola bilər, deyə mütəxəssislər bildirib. İsveç alimləri sübut edir ki, müntəzəm qəbizlə təmasda olmaq və əlləri təmizləmədən qida qəbul etmək ölümcül xəstəliklərin inkişaf riskini artırır. Kassada işləyən vətəndaşlar saçlarının tökülməyindən, əllərində yaranan yaralardan, barmaqlarından silinməyən boyalardan şikayət edir. Kassa çeklərinin 90%-nin tərkibində olan bisfenol dəriyə nüfuz edir və qana keçib bütün bədəni zəhərləyə bilir. Xüsusilə autizm, dağınıq skleroz, dəri və döş xərçəngi kimi xəstəliklər yarada bilən çeklər hamilə qadınların uşaqlarının itirməyinə belə səbəb ola bilər deyə mütəxəssislər xəbərdarlıq edir. Laboratoriyalarda və istehsalatda bisfenol ilə işləyən insanlar maska və əlcək taxır. Biz isə supermarketdə və ya yanacaq doldurma məntəqələrində hər gün bu qəbzlərlə birbaşa təmasda oluruq. İndiyə qədər bisfenol yalnız uşaq qidalarının qablaşdırılmasında istifadə olunan material üçün qadağandı. Onun yayılma gücü o qədər qüvvətlidir ki, plastmas qablarda deyil, şüşələrdə saxlanılır.